Salam. Sahəsi 196 kvadrat santimetr olan kvadratdan perimetri 40 santimetr olan düzbucaqlı kəsib ayırdılar. Qalan düzbucaqlının perimetrini tapın. Əgər bizə kvadrat və sahəsi 196 kvadrat santimetr verilibsə, demək ki, kvadratımızın tərəfi 14 santimetrdir. Yəni, sahəsi 196 kvadrat santimetrdir və tərəfimiz 14 santimetrdir. İndi isə perimetri 40 santimetr olan düzbucaqla kəsib ayırdılar. Bizə deyilir və biz indi burada nə edirik? Perimetrimiz, yəni S bərabərdir 196 kvadrat santimetr, A-mız oldu 14. Perimetr bərabərdir 2A üzərinə B gəlirik və burada 2 A-mız tapdıq ki 14-dür. Üzərinə B gəlirik. Olur 40 santimetr. Bizə lazımdır kəsilib ayrılmış düzbucaqlının perimetrini tapmaq. Bu da bərabərdir. 2-ni 14-ə vursaq olur 28. Üzərinə 2B bərabərdir 40. 2B bərabərdir 28-ə çıxacaq 40-dan olur 12, B də bərabərdir 6. Demək ki, bir tərəfi 14 olarsa düzbucaqlının digər tərəfi 6 santimetr olacaq. Bu tərəfimiz 14 olacaq, bu tərəfimiz 6. 14 və 6. Perimetri 40 santimetr olan düzbucaqlı ayrıldı. Əgər bizim bir tərəfimiz 14 santimetr idisə və 6 santimetr ayrıldısa, bu yerdə qaldı 8 santimetr. İndi isə bizdə yerdə qalan düzbucaqlının perimetrini soruşur. İkinci düzbucaqlının perimetri 2 A üstə gəlsin B bərabərdir 2 A-mız var idi 14 və B-mizi tapdıq 8 bərabərdir 2 vurulsun 22 o da olur 44 santimetr. Doğru cavabımız C variantıdır. Təşəkkür edirəm.